Danimarka, Norveç ve Almanya alimleri insanların ölümden önce ne hissettiklerini müəyyən ediblər. Bir qaz ölçü azda istinadən xəbər verir ki, insanların 10%-in ölümden önce həyəcan hissi keçirdiyi məlum olub. Alimler bildiriblər ki, bu cür həyəcan həqiqətən də ölüm təhlükəsiyle üzləşən insanlara, habelə bu təhlükə ilə karşılaşmayan, lakin bunu əksini düşünənlərə xasdır. Tədqiqatda iştirak edənlər bildiriblər ki, ölümdən öncəki vəziyyətdə bir çoxlarında zamanın qavranması dəyişib. Daha 65% bu cür durumda düşüncə sürətini artdığını, 63% isə hisslərinin kəskinləşdiyini qeyd edib.